Salam uşaqlar. Mən sizə 5-ci sinfdən uzunluq, sahə və həcm vahidləri haqqında mövzuna keçmişdim. İndi gəlin biraz misalları işləyək. İlk olaraq ona yadımıza salaq ki, uzunluq vahidlərində ardıcıllıq necə idi? Kilometr, metr, desimetr, santimetr, millimetr və təbii ki, bunun tərsini də düzmək olardı. Deməli, bu böyükdən kiçiyə düzülüşdür. Bu kiçikdən böyüyə düzülüşdür. Əgər böyükdən kiçiyə doğru çevirməni istəyirsə bizdən, onda nə baş verir, necə hesablayırdıq? Məsələn, kilometrdən metrə çevirəndə verilmiş ədədi 1000-ə vururduq. Metrdən desimetrə çevirəndə 10-a vururduq. Desimetrdən santimetrə 10-a vururduq, santimetrdən millimetrə 10-a vururduq. Yəni bu ardıcıllığı və üstəki ədədləri yadda saxlayın. Bu formada düzünsənsə vurulmadı. Vurulmadı. Məsələn, metrdən santimetrə keçəndə arada 2 dənə 10 on var. 10-u 10-a vuranda 100. Deməli metrdən santimetrə çevirəndə 100-a vuracam. Məsələn metrdən desimetrə çevirəndə 3 dənə 10 var. 10 * 10 * 10 eləyir 1000. Yəni metrdən millimetrə çevirəndə 1000-a vuracam. Ümid edirəm biraz yadınıza sala bildim qaydanı. İndi keçək misallara. 7.4 metr neçə santimetrdir? Əvvəl 1 metr metr neçə santimetrdir? Onu bilək. Metrdən santimetrə keçəndə nə edirdik? Arada 2 dənə 10 var deyə viza vuracam. Deməli mən bu ədədi 100-ə vurmalıyam. Uşaqlar, deməli 7.4-ü 100-ə vurdum, oldu 740 sm. Növbəti misalımıza baxaq. 7,45 desimetri millimetrə çevirmək lazımdır. Gəlin baxaq görək, bax 1 desimetr neçə millimetrdir? desimetr millimetr arasında 2 dənə 10 var. Yəni nə var? 100 var. Deməli desimetrdən millimetrə çevirmək üçün bunu 100-ə vurmalıyam. Aha, ədədi 100-ə vurdum və cavabı aldım 745 mm. Növbəti misalımızda kilometrdən desimetrə çevirməyimizi istəyir. Baxaq, kilometrlə desimetr arasında nə var? 1000 var, bir də 10 var. 1000-i 10-a vurduqda olur 10000. Deməli, mən kilometrdən desimetrə çevirəndə ədədimi 10000-ə vurmalıyam. Deməli, verilmiş ədədi kilometrdən desimetrə çevirmək üçün 10000-ə vurdum və cavabımı aldım. Növbəti çevirmə. Deməli, uşaqlar, videomuzun ardında e, mən sizə çoxdan aza doğru necə çevirməyi göstərirdim, amma sonra azdan çoxa necə çevirmə lazımda onu göstərəm. Deməli, bayaq biz vururduq, amma indi azdan çoxa keçirsənsə, bölməlisən. Bəs nəyə böləcəm? Ədədlərimiz dəyişmir. Məsələn, kilometr metr arası 1000 idi. Baxın, yenə 1000-dir. Metr desimetr metr arası 10 idi, yenə 10-dur. Desimetr santimetr arası 10-dur, yenə 10-dur. Santimetr millimetr arası 10-dur, yenə 10-dur. Sadəcə çoxdan aza doğru dəyişirəmsə vururam, azdan çoxa doğru dəyişirəmsə bölürəm. Məsələn, Tutaq ki, mən əgər millimetrdən desimetrə çevirmək istəyəmsə, nəyə böləcəm? Baxın, neçə var? 10, 10. Deməli 100-ə böləcəm. Ədədləri bir-birinə vurub tapırsınız. Məsələn, istəyirəm görüm, desimetrdən kilometrə necə çevirəcəm? Arasında var 10 və 1000. Bir-birinə vuranda olur 10000. Deməli mən 10000-ə 10 böləcəm. Birinci misalımız 15 millimetri metrə çevirmək lazımdır. Baxın, millimetrdən metr arasında nə var? 10, 10, 10. 3 dənə onu bir-birinə vursan nə olur? 1000. Deməli mən millimetrdən metrə çevirəndə verilmiş ədədi 1000-ə bölməliyəm. Baxın, ədədi 1000-ə böldüm və cavabımı aldım. Növbəti santimetrdən kilometrə çevirmə var. Santimetrlə kilometr arasında nə var? 10, 10 və 1000. Bu ədədləri bir-birinə vursam alacağam 100000. Deməli mən verilmiş ədədi 100000-ə bölməliyəm. Deməli verilmiş ədədi 100-ə böldüm və cavabımı aldım. Növbəti millimetrdən santimetrə çevirmə var. Millimetrdən santimetrə çevirəndə arasında nə var? 10. Deməli sadəcə 10-a böləcəm. Deməli ədədi 10-a böldüm və cavabımı aldım. Növbəti e, ikili misallardır. 1 kilometr 450 metri metrə çevirmək lazımdır. Bu tip sizə ikili və yaxud da üçlü misal verilərsə ayrı-ayrılıqda hər birini metrə çeviririk və aldığımız ədədləri topluyuruq. Burada görürəm ki 450 ons da metrdir. Deməli çevirmə ehtiyacı yoxdur. Sadəcə 1 kilometri metrə çevirəcəm. 1 kilometr. Baxın, 1 kilometr neçə metr idi? 1000. Deməli 1 kilometri metrə çevirdim. 450 metr də yerində qalıb. Mən sizə nə dedim? Bu ikisinin cavabını çevirəndən sonra toplayın. Deməli yazacam 1000 + 450 cavab eləyəcək 1450 metr. Növbəti 6 metr 3 desimetr neçə metrdir? Deməli yenə ikisini də metrə çevirməliyəm. Bu onsuz da metrdir, qaldı bir dənə bu. 3 desimetri sadəcə metrə çevirəcəm. 1 desimetrim neçə metr idi? Necə tapırdıq? Deməli 10-a bölürdük. Mən əgər 3-ü durub 10-a bölsəm, eləyəcəyik 0.3 metr və sonra nə edəcəm? Bax, bununla bunu toplayacağam. 6 + 0.3 eləyəcəyik 6.3. Yəni 6.3 metr. İndi isə keçirəm uzunluq vahidlərinə. Daha doğrusu üzr istəyirəm sahə vahidlərinə. Sahə vahidləri eynilə uzunluq vahidləri kimidir. Sadəcə fərqi nədir? Boyaq, kilometr, metr heç birinin yuxarısında, yəni qüvvətində ədət yox idi. İndi həmin e, deməli vahidlərin yuxarısında, yəni qüvvətində 2 olacaq. Onsuz da biz santimi e, sahələrlə işləyəndə kvadratla işləyirik, düzdürmü? Kilometr kvadrat və s. -ə. Bir dənə əlavə vahidlərimiz var ki, hektar və ar o girir kilometrdən metr kvadratın ortasına və hər e, belə deyək, vahidlər arası olacaq 100. Çoxdan aza doğru gedəndə 100-ə vuracam. Məsələn, bu ardıcılığı da yadda saxlayım. Tutaq ki, 1 ar neçə desimetr kvadratdır? Bunu tapmaq istəyirəm. Arasında nə var? 2 dənə 100. 100-ü 100-ə vura biləndə nə çıxır? 10000. Deməli 1 ar 10000 desimetr kvadratdır. İndi gəlin misallarımıza baxaq. Kilometr kvadratdan hektara çevirməyimi istəyir. Kilometr kvadrat neçə hektardır? Arasında var 100. Nəniyəcəm? 100-ə vuracağam. Deməli verilmiş ədədi 100-ə vuracağam. Aha, deməli uşaqlar verilmiş ədədi 100-ə vurdum, cavabımı aldım. Uşaqlar mən sizə verdiyim misalda desimetrə çevirmək idi. Onu səhvən hektar yazıb hesablamışam. Eyvəyox, siz burada baxarsınız dedim demək istədim mən. Deməli növbəti misal hektardan metr kvadratəyə çevirmədir. Hektardan metr kvadratə çevirmə nə baş verəcək? 2 dənə 100 var. 100-ü-zə vurduqda 10000. Deməli 10000-ə vurmalıyam. Aha, ədədimi 10000-ə vurdum və cavabımı aldım. Növbəti ardan santimetr kvadratə çevirmədir. 1 ar neçə santimetr kvadratdır? 3 arasında 3 dənə 100 var. 3 dənə 100-ü bir-birinə vursam alacam 1 milyon. Deməli verilmiş ədədi 1 milyona vurmalıyam ha. Verilmiş ədədi 1 milyona vurdum, yəni 6 dənə sıfır var bunun. Özündə 6 dənə sıfır oldu. Növbəti santimetrdən millimetrə çevirmədir. Baxaq, 1 santimetr neçə millimetrdir? Neyinirdim? Arasında sadəcə 100 var deyə sadəcə 100-ə vuracağam. 100-ə vurdum və cavabı aldım 34. Növbəti kilometr kvadratından desimetr kvadratına keçirəm. Kilometr kvadratdan desimetr kvadratə keçəndə arasında nə var? 100, 100, 100, 100. Deməli 4 dənə 100-ə, belə deyə də, elə bir ədəddir ki, 1dir, yanında 2, 4, 6, 8 dənə sıfır var. Yəni belə deyə 100 milyona vuracam. Və deməli ədədimi 100 milyona vurdum və cavabımı aldım. İndi çoxdan azı bildik. Bəs azdan çoxa keçəndə nə edənirdik? Baxın, vahidlər dəyişmir. Sadəcə yerlərinin ardıcıllığını dəyişmişəm sondakilər gəlib əvvəl, əvvəldakilər gəlib sona. Və arasındakı ədədlər də dəyişməmişəm. Məsələn, hektar ar aralığı 100 idisə, yenə hektar aralığı 100dur. Eyni proses. Sadəcə bayaqki kimi çoxdan aza keçəndə həmin o ədədlərə vurmuşam, azdan çoxa keçəndə böləcəm. Məsələn, desimetrdən ara keçəndə arada 2 dənə 100 var. Deməli, 1000-ə böləcəm. Gəlin başlayaq. R-dan kilometr kvadratı keçmək istəyir. 1 R və kilometr kvadrat. Nə var arasında? 2 dənə 100. 2 dənə 100 nə deməkdir? 10000. Deməli, ardan kilometrə keçəndə 10000-ə bölməliyəm. Aha, ədədimi böldüm və cavabımı aldım. Növbəti metr kvadratdan hektara keçməliyəm. Metr kvadratdan hektara keçməliyəmsə arasında var 2 dənə 100. Deməli, yenə 10000-ə bölməliyəm. Deməli, verilmiş ədədi 10000-ə böldüm, cavabımı yenə aldım. Növbəti millimetrdən desimetr kvadratdan keçməyimiz istəyir millimetrdən desimetr kvadratə keçəndə baxın yenə arada 2 dənə 100 var. Deməli 100 vur 100 10000 yenə də bu ədədi 10000-ə bölməliyəm. Aha, növbəti cavabımı da aldım. İndi keçək həcm vahidlərinə. Uşaqlar həcm vahidlərində, ə, sahə vahidlərində necə bunların qüvvətinə, yəni başına 2 yazdıqsa, həcm vahidlərində də Başlara 3 yazırıq. Sadəcə həcm vahidlərinin burada metrdən başlayacağıq. Çünki kilometr də var əslində, amma ə, hesablaması çox uzun olacaq deyə kitablarımızda metrdən başlayıb. Yəni bu o deməkdir ki, burada kilometr yoxdur. Əslində var. İndi gəlin başlayaq. Metr kub, desimetr kub, santimetr kub, millimetr kub. Yenə eyni qayda ilə düzmüşəm. Sadəcə burada nə baş verir? Aralarında 1000 var. Yəni məsələn 1 desimetr kub neçə santimetr kubdur? Necə tapacam? 1000-ə vuracam. Və ya 1 desimetr kub neçə millimetr kubdur? Nə edəcəm? 1000 vur 1000, yəni 10000-ə vuracam. Gəlin başlayaq. Metr kubdan desimetr kuba keçməyim istəyir. Arasında nə var? 1000. Deməli sadəcə bu ədədi 1000-ə vuracam. Aha, ədədi 1000-ə vurdum. İndi növbəti desimetr kubdan metr kuba keçməyim istəyir. Baxaq görək necədir millimetr kuba arasında nə var? 2 dənə 1000. Yəni 1000 vur 1000 min, 10000. Demə, mən bunu 10000-ə vurmalıyam. Aha, ədədimə 10000-ə vurdum və bax cavabımı aldım. İndi növbəti çoxdan azı bildi, azdan çoxa necə keçək? E, yenə tərsinə düzdüm və ədədləri də eyni düzmüşəm. Məsələn, santimetr kubu arası desimetr kubu arası 1000 var içə, yenə 1000 var. Amma bayaq vururduq, indi böləcəm. Gəlin başlayaq. Millimetr kubdan santimetr kuba keçməyimizdir millimetr və santimetr arasında nə var? 1000. Deməli, nə edəcəm? 1000-ə böləcəm. Aha, uşaqlar, böldüm və cavabımı aldım.